Mədrəsədə müəllim yenə döydü əlimdən. Başarmadım farsını, İran tutdu dilimdən. Dedim, ağa müəllim, vurma göy nədir əlim, nədir axı günahım. Türküdür mənim dilim, yapışdı qulağımdan. Dedi, bırak türkünü, o qaldı evinizdə, unut geçsin kökünü. Öğrenmesen abbaba, dede açacak sana elini. Kötek yiyenden sonra unudarsan dilini. Senin haram türktür, Azeri sen Azeri. Kim öğretiptir sana belə yanlış sözleri? Aktır özümün yaşı, titredi dil dodağım. Belə yalan sözlere inanmadı kulağım. Anam beni uydurmaz, atam beni aldatmaz. Bu sözlerin hiçbiri benim ağlıma batmaz. Niye benim adımı soruşmayın özümden? Niye sözün düzünü okumayın gözümden? Herkes yalan danışsa Allah'ın düşmanıdır. Ben hiç yalan demirəm, bu onun yalanıdır. Daylar deyibdir anam, mənə beşikdə türkcə. Ya danışmışıq hamımız, evdə eşikdə türkcə. Nədən gərək yazmayaq dilimizi kitaba? Mədrəsədən nə üçün gəlməyək biz hesaba? Heç ağlıma sığmayır. Nədir bunun cavabı? Su yerine okuyam, mədrəsəmizdə abı. Yəqin ködək yemezdim, oxsaydım dilimi. Göyəltidən sıxmazdım qoltuğuma əlimi. Qoy böyüyüm bir özüm, qoy